e hansa fərqli deputatlar nəsə desin amma mən hələlik dəstəklədiyim bu məsələdə şeyxülislamın mövqeyi idi konkret dedi ki bura bax Xəyanət elədilər bizə. Yəni. Ermənilərlə qardaşdılar. Gəl yəni, bilisiz, şey, Allahşükür Paşazadə bayaq biz dedik, İran və Azərbaycan arasında elə şəxslər olur ki, hər yəni. iki tərəfin etimadı və krizis anlarında, yəni o ki, düymə basılmamışdan öncə onlar işə düşür. Yəni Şeyxülislam Allahşükür Paşazadə o fiqurlardan biri idi ki, məsələn, Azərbaycanda da kifayət qədər nüfuzu var idi, yəni iqtidar səviyyəsində, eyni zamanda İran rəhbərliyi səviyyəsində kifayət qədər nüfuzu var idi deyə bir çox konfliktlərin həll olunmasında rol oynamışdı. Amma artıq Allahşükürpaşazadənin belə-belə mövqe sərgiləməsi o demək idi ki, İranın artıq o qədər həddini aşıb ki, hətta Allahşükürpaşazadə dedi ki, hə, bulanın qardaşı elmandı. Sən demə biz Ögey qardaşıyıq. Doğru. Yəni bu çox ə, konkret və Çox mənalı mövqedir. Bildiniz, biri var ki, məsələn, e, indi digərləri desin. Biri də var ki, dünənə qədər Allahşükür Paşazadə ham bilər ki, e, İranla münasibətləri necə olub? Şiəlin Azərbaycan da e, hamilərindəndir, rəhbərlərindəndir bizim indi şeyxdir, Şiə cəmiyyətinin bütün İslam dünyasının şeyxülislamıdır Azərbaycan. Amma hər halda da Şiəlin simvoludur kim tərəf. Və o adam belə deyir ki, İran burda artıq din qardaşının xəyanət elib. Yəni bu çox önəmli mövqedir. İranın ağlı olsa artıq bu mövqeydən nəticə çıxarardı.